Eduard Məmmədov bu günləri portfolyo verilişində qonağım. Həqiqətən idmanla məşğul olmaq hər kəsinə məsləhət görür. Ona görə idmanla məşğul olanlar ən sağlam olur, ən möhkəm olur, ən güclü olur. Həqiqətən idmançı olmaq şərəfli bir işdir. İdmançı, peşəkar idmançı olmalıdır. Peşəkar idmançı ilənsə düzdür, idmanla məşğul olan adam o demək deyil ki, mütləq hamısı dünya, Avropa çempionu olacaq. Amma sağlam olacaq, möhkəm, güclü olacaq. Əlbəttə, hər bir idmançının öz kumiri var. Mən də təzə başlayanda mənim kumirim Jean-Claude Van Damme idi. Onun kinolarına baxırdım. Deyirdim ki, görəsən mən də onun kimi peşəkar idmançı ola bilərəm. Amma illər keçdi, mən artıq başa düşdüm ki, o adı bir aktyordur, idmançı deyil. İdmançı düzdür, idman növü ilə məşğul olub, karate ilə məşğul olub, başqa bir idman növləri ilə. Amma peşəkar idmançı olmuyor. Və peşəkar idmançı olmaqla, yenə də dediyim kimi, öz üstündə işləməlisən. Mənim də kumiri ola-ola, mən ona baxırdım, deyirdim ki, o ayağını yerə qoymaqdan bir neçə dənə zərbə vururdu. Razvarot fırlanırdı ki, razvarot zərbəsi keçirdirdi. Düzdür, həmən zərbələri elə indi də biz eləyə bilirik. Hərəkətləri biz formadayıq həmişəki kimi. Bildiyiniz kimi, mənim ləqəbim Ağ Canavardır. Bir neçə illər bu mənə ləqəb uğur gətirir. İlk dəfə mənim yadıma gəlib, mən məşq eləyəndə həmişə mənim müəllimim Çingiz Eyvaz deyirdi ki, canavar, canavar, canavar və böyük bir peşəkar yarış olub 2001-ci ildə və o yarışa ləqəblər qoyurdular ki, birinə qoyurdular Rambo, Tyson, amma mənə müəllim dedi ki, sən olacaqsan Ağ Canavar. Və finala elə oldu ki, mən finala qədər 3 ağır döyüş keçirdim peşəkar arasında və özümdən ağır idmançıları, çəkidə ağır idmançıları udaraq finala qara bəbirlə idmançı ilə çıxdım üz-üzə. Araz Musayev çox tanınmış idmançıdır və orada qalib gəldim. Və həmən yarışı Kubokun qalibi oldum, çempionu oldum və güclülərin güclüsü oldum. Və orada Ağ Canavar ilk dəfə mənə uğur gətirib ki, hamısı bilirdi ki, Ağ Canavar Eduard Məmmədov. Düzdür, mənim hal-hazırda öz klubum da var, Ağ Canavar klubu, hansı ki fəaliyyət göstərir və orada idmançılar var ki, hansı ki hal-hazırda dünya, Avropa çempionları, onların sırasında mənim tələbəm, mənim davamçım Amil Quliyev, yeganə yeniyetmə arasında Avropa dünya çempionu Baku versiyası üzrə və dəfələrlə Azərbaycan çempionu, peşəkar turnirlərin qalibi. Əlbəttə, biz çalışırıq ki, öz bildiklərimizi gənclərimizlə bölüşdürək. Onlara düzgün tərbiyə verək, idman tərbiyəsini verək, onlara ruhla böyüdək, onlara həmişə onların arxasında olaq, həmişə onlara dəstək olaq. Və əlbəttə, biz idmançı olaraq bizim üçün də şərəfli bir işdir ki, və gənclərimizə dəstək olmağına ki, sabahları onlar da bizim davamçılarımız olsunlar, onlar da yarışa qatılanda böyük bir uğur gətirsinlər Azərbaycan. Bayrağı qalxızınlar, gidini səsləndirsinlər. İlk dəfə mən yarışa qatılanda, düzdür, mənim üçün çox həyəcanlı bir gün idi. Mən gəldim, çıxdım, gördüm ki, böyük bir zaldır və gecə yatmamışam həyəcandan. Deyirdim ki, sabah yarış olacaq. İlk yarışım çox uğurlu oldu. 1995-ci ildə ilk dəfə Azərbaycan çempionatı keçiriləndə kickboksing üzrə mən qalib gəldim. Çempion oldum. 17 yaşında mən böyüklər arasında Azərbaycan çempionu oldum. Və bir gün ərzində 3 dənə döyüş keçirdim. Mən onda yaşım az idi, məndən böyük uşaqlar vardı, hansı ki 25 yaşında, 28-30 yaşında kişilər çıxmışdı, mən də uşaq idim. Aydındır ki, olunurdu ki, fiziki hazırlığa, amma mənim texnikum həmişə yüksəkdir olur. Həmişə mən texnikanın üstündə fikir verirdim. Ayaq zərbələri, əl zərbələri, elə kombinasiya qururdum ki, rəqiblər tuta bilmirdilər, hansı zərbəni mən keçirmək istəyirəm. Əlbəttə, döyüş elədir ki, ringə 2 dənə idmançı çıxır. Onlardan biri qalib gələcək. Kim tək fiziki yox, kim psixoloji da gücdür. Mən çox vaxtında yarışa da çıxanda gülə-gülə çıxıram. İdmançı var, çalışır gözü ilə qorxusun, gözü ilə nəsə belə bir üzü görsətsin ki, amma mən həmişə gülə-gülə çıxıram ki, onsuz da səndə heç nə alınmayacaq, mən səni udacağam. Və elə də olub, dəfələrlə mən erməni idmançılarla görüşmüşəm. 10 dəfə erməni idmançıları mən nakauta salmışam, vaxtından qabaq salmışam. Onu görəm, hər bir idmançıya biz hörmətlə yanaşırıq. Artıq bu yarışdır, döyüşdür, amma erməni idmançılarla üz-üzə gələndə artıq o insanlara, o idmançılara nifrət yaranır və artıq o döyüşlərdə biz çıxırıq, qalib gəlirik və qalib gəlirik, döyürük, nakauta salırıq və yerdə
uzanır erməni idmançı, biz 3 rəngli bayraq götürürük, bütün dünyaya göstəririk ki, biz idmançıları olaraq, kickboksçu olaraq öz gücümüzü ringdə göstərdik və onları o vəziyyətinə salmışıq. Hər bir yarış çətin olur, hər bir döyüş çətin olur. Asan döyüşlər yoxdur, asan yarışlar yoxdur. Amma yenə də sənin özündən asılıdır, sənin hazırlıqdan asılıdır. Hər bir yarışa elə hazırlaşmaq lazımdır ki, o yarışda uğur gətirəsən. Mənim ən çətin döyüşüm 2009-cu ildə İtaliya şəhərində mən erməni ilə üz-üzə gəldim. Peşkar idmançıdır, Zurab Farayan, hansı ki, Rusiya komandanın adından çıxış eləyirdi, amma əsli Ermənistanın idi. O döyüş çox prinsipial döyüş idi. Ona görə o da dünya çempionu idi. Mən də dünya çempionu. Bildiyiniz kimi bizim Baku versiya üzrə ən ağır döyüşlər keçirilir və o Baku versiya üzrə mən ümumiyyətlə 5 dəfə dünya çempionu olmuşam. Amma ümumi bütün versiyaların 25 dəfə dünya çempionu olmuşam. Və o Baku versiya üzrə biz finalda artıq finala gəldik Zurab Farayanla və o döyüş çox prinsipial döyüş idi. Ona görə mən low kickdan Baku versiya üzrə dünya çempionu idim. Amma full kontaktdan isə həmən o Zurab Farayan idi və mən gəldim onun titulunu almağa və gəldim finala qədər 4 döyüş keçirdim. Finalın 5-ci döyüş idi və 5-ci döyüş Zurab Farayanı böyük üstünlüyünə qalib gəldim və həmən vaxtda o titulu mən qazandım və Azərbaycana qızıl medalla qayıtdım və həmən yarışda bayrağımı qalxızdım, gimni səsləndirdim. Dediyim kimi, əlbəttə, asan döyüşlər yoxdur, amma asan döyüşlər də döyüşdə olur. Mən 2000-ci ildə Yunanistanda yarım finalda erməni idmançı ilə qarşılaşdım və orada ən tez qələbə, 15 saniyəyə qələbə qazandım. Döyüş başlayan kimi cumdum o erməni idmançının üstünə və 2 dənə zərbələri qarına keçirdilərək dizlərin üstünə oturdu o. Artıq döyüşə bilmirdi, onun məşqçisi deyirdi ki, dur ayağa, gəl döyüş, deyir, mən döyüşə bilmirəm, istəyirsən gəl özün döyüş. Məşqçiyə belə bir jest işarə eləyib, amma mən həmən dəqiqə durdum, 3 rəngli bayraq götürdüm, bütün dünyaya göstərdim ki, biz idmançılar, biz Azərbaycan idmançıları, Azərbaycan bayrağı həmişə udmağa gəlmişik və həmişə göstərəcəyik ki, biz güclüyük və həmişə qalib gələcək. Və bunu da biz sübut elədik və göstərdik ki, biz fərq eləmir, istəyir idmanda, istəyir lüboy bir peşədə biz güclüyük və həmişə qalib gələcək. Əlbəttə, bildiyiniz kimi bizim Azərbaycan Kickboks Federasiyasına, başda olmaqla vitse-spiker, federasiyanın sədri Adil Əliyev böyük diqqət və qayğı bütün idmançılara, kickboksçulara göstərir və bildiyiniz kimi bu yaxınlarda mən sədr müavini seçilmişəm və öz adımdan Adil müəllimə, Orxan müəllimə təşəkkürləri bildirirəm. Azərbaycan Kickboks Federasiyasının prezidenti hal-hazırda Orxan Əliyevdir. Böyük diqqət və qayğı bütün idmançıları göstərir. Komandanın rəisi Sadıq Bağırovdur. Artıq neçə illər bu insanlar Azərbaycan kickboksingi çox böyük bir inkişafı elətdirirlər. Və əlbəttə biz də çalışırıq ki, idmançılarımıza dəstək olaq. Bildiyiniz kimi, hal-hazırda mən baş məşqçinin ən köməkçiyəm, Çingiz müəllim, Çingiz Eyvazov hal-hazırda Azərbaycan Kickboks Federasiyasının baş məşqçidir. Mən ona hal-hazırda köməkçiyəm və bildiyiniz kimi, Azərbaycan Kickboks Federasiyasının sədr müaviniyəm. Mənim üçün də oradan şərəfli bir işdir. Mən də çalışıram ki, öz peşəmi, öz təcrübəmi bizim gənclərimizlə bölüşdürüm. Onlara dəstək olur. Həm öz tələbələrimə, həm başqa klubların idmançılara biz hər zaman dəstək olmalıyıq ki, bizim gənclərimiz sağlam olsunlar, möhkəm olsunlar, güclü olsunlar. Bildiyiniz kimi, mənim də 2 övladım var, ən qızım var, ən oğlum var. Allah bütün balaları saxlasın və biz də onlara motivasiya veririk. Artıq oğlum Raul'dir. Raul İspan adıdır. O deməkdir ki, canavarın dostudur və bildiyiniz kimi, mənim ləqəbim Ağ Canavardır. Artıq o mənim dostumdur, canavarın dostudur. Mən Raul'u, oğlumu bütün idman növlərinə istiqamət verirdim.
deyirdim ki, futbol istəyirsən seç, istəyirsən başqa üzgüçülükdir, güləşə aparmışam, judoya aparmışam. Amma artıq oğlum deyir ki, mən də sənin kimi kickboksçu olmaq istəyirəm. Mən də ancaq kickboksla məşğul olacağım və görürəm ki, doğrudan çox yaxşı da alınır. Soluxaydı, məşq eləyir, həvəslə, ürəyi var. Düzdür, bizdə hər şey motivasiyanın üstündədir. Artıq bu günləri idmanla məşğul olursa, o neçə qazanmalıdır. Artıq bu günləri idmanda yaxşı məşq eləyəndən sonra deyir ki, papa, mənə apara bilərsən gezməyə. Dedim, bəli, sən bu günləri qazanmırsan. Artıq oğlum 6 padxod, 20 dənə turnik eləyir. Bir padxoda 20 dənə vurur, amma bir padxod yox, 6 padxod. 3 raund lapı işləyir. 6 raund 3 dəqiqədən mişok işləyir, qaçmağı, bütün hərəkətləri. Düzdür, o da deyir ki, mən də əlbəttə mənim üçün şərəf olardı ki, mənim oğlum peşəkar idmançı olsun. Ki, sabahlar o mənim davamçım olsun. Amma ən azı mən bilirəm ki, o peşəkar idmançı da olmasa, sağlam, möhkəm, güclü olacaq. Və sabahları yenə də bizim dediyim kimi, bizim gənclərimizə biz düzgün tərbiyə verməliyik, düzgün ruhla böyütməliyik onları. Ən vətənpərvər ruhla, idman ruhuyla ki, o başa düşməlidir ki, idmançı olmaqla bütün şeylərdən, pis şeylərdən uzaq olacaq. Bizim gənclərimiz hal-hazırda əlbəttə elə bir istiqamət verirlər ki, boş vaxtları çox olur. Biz çalışmalıyıq ki, onların boş vaxtlarını, belə deyim, Lorun dilində, boş saxlamayıq. Ən dərs oxusunlar, həm idmanla məşğul olsunlar. Ona görə mütləq mən tələb edirəm öz tələblərimdən ki, dərs də oxumaq lazımdır. Mən özüm 3 ali təhsilliyəm. Düzdür, məktəbdə də pis oxumamışam, yaxşı oxumuşam, əlaçı olmuşam. Baxmayaraq ki, deyirlər idmançıdır, vaxtı olmur dərs oxuma, tapmaq olar. Amma peşəkar idmançı əlbəttə olandan sonra biraz idmana vaxta qalmır, amma yenə də çalışmalısan, öz üstündə işləməlisən. Və 3 ali təhsilliyəm. Birinci təhsilim Bədən İdman Akademiyası olub, ikinci təhsilim Polis Akademiya və üçüncü təhsilim İdarə Etmə və İxtisas Artırma fakültələrini bitirmişəm. Əlbəttə, mənim üçün şərəflidir. Hal-hazırda Daxili İşlər Nazirliyinin əməkdaşıyam mən, polis polkovnik leytenantıyam və hal-hazırda mən Dinamo Cəmiyyətinin üzvüyəm. Bütün yarışlara Dinamo Daxili İşlər Nazirliyinin Dinamo Cəmiyyətindən yarışlara qatılıram və döyüşürəm. Əlbəttə, indi qıraqdan baxan elə bilir ki, asandır, idmandır, idman eləyir. Düzdür, çox adamlar mənə sual verir, adı bir idman eləyirsin. Yox, peşəkar idmançı artıq o qədər idman eləyir ki, fiziki hazırlığı burada tək yox. Burada yenə də dediyim kimi psixoloji olmalıdır. Ola bilərsən, idmançısan, bir gün məşq eləyirsən, amma səhər-səhər idmana gedəndə bədənin ağrıyır, yorğun olur və peşəkar idmançının fasilə yoxdur. Ola bilər, həftədə bir dəfə, o da bazar günü, o da eləyə çalışırsan ki, yenə də üstündə işləyəsən. Əlbəttə, birinci o, ikinci travmalar. Qıraqdan baxan elə bilir ki, çox asandır, çox asan deyil. O qədər travma ilə rastlaşmışam, o qədər olub ki, əlim də sınıb, sınıq əlimlə axıra qədər döyüşmüşəm, bildirməmişəm əlim sınıb və finalı elə udmuşam Qazax idmançına 2006-cı ildə. Finalda əlim sındı birinci raunddan və axıra qədər döyüşdüm bu əlimlə. Daha bir-iki dənə zərbəni keçirtdim ki, artıq 3-cü raunda o hiss elədi ki, mənim artıq sağ əlim işləmir. O getdi ucum üstümə, mən artıq o əlimlə saxlamalıydım onu və 2 dənə zərbə vurandan sonra biraz da əlim qırıldı, 3 yerdən qırıldı. Gələn döyüş qutarandan sonra artıq qızıl medal boyundadır, burada da gips və ondan sonra əməliyyat olub ki, millərlə birləşdiriblər ki, yaxşı pişsin və dediyim kimi 3 yerdə sınığım var. Elə bir döyüşüm olub ki, 2004-cü ildə Moskvada Dünya Kubokunda yarım finalda çənəm qırıldı. Çənəm qırıldı, doğrudan qıraqdan baxan deyir ki, çənə nətər qırıla bilər? Bir qismətdir, zərbədən zərbə buraxdım və döyüşü udurdum. Artıq udurdum və zərbəni buraxandan sonra hiss elədim ki, nəsə rahat bir şeydir, amma isti-isti hiss eləmirdim. Yerinə salırdım çənəmi və döyüşürdüm və həmən döyüşü utdum, ringdən düşdüm, bütün ağzım qanın içindədir. Artıq başa düşmürdülər ki, nə məsələdir, apardılar xəstəxanaya, gördülər ki, slimka 2 yerdən qırılıb çənim. Amma döyüşü utdum axıra qədər və qalib gəldim. ...2018-ci ildə bir döyüşüm olub Amerikan idmançı ilə. İtaliyada, Lugano şəhərində dünya çempionatı keçirilmişdi və ilk döyüşdən Amerika idmançı ilə görüşdüm və həmən idmançı ilə
üz-üzə gəldi. Çox tanınmış idmançı idi və artıq oyuna döyüş başlayanda mən hal hesabı udurdum. Çox rahat idi. Amma bir zərbə buraxdım, burnum qırıldı. Burnum qırıldı, artıq burnum bu tərəfdə idi. İnanırsınız ki, döyüşümü axıra qədər apardım, döyüşü dayandırmadım. Düzdür, hakimlər dayandırmaq istəyirdilər, həkimlər və hakimlər. Mən imkan vermədim. Dedim ki, mən axıra qədər döyüşürəm və axırıncı son saniyalarda razvarotla nakauta saldım. Həmən idmançını, həmən erməni idmançını. Yəni də döyüş getdi. Bir dana fırlandı mənim koronlu zərbəm və onu nakauta saldım, yıxıldı yerə. Artıq burnum bu tərəfdə idi. Xəstəxanaya göndəriblər, xəstəxanada yenə də yerinə saldılar. Amma demək istəyirəm ki, mən axıra qədər döyüşdüm, döyüşü dayandırmadım və artıq döyüşdə düzdür, elə zədələr var ki, belə indi gülə-gülə danışıram, amma elə zədələrdən sonra idmana doğrudan qayıtmaq çox çətindir. Yenə də dediyim kimi, əlim sınıb, burnum sınıb, çənəm sınıb. Artıq düzdür, lüboy bir idmanda travmalar var. Elə asan deyil ki, gəldim, bu günləri utdum, çempion oldum. Uduzanda da görsən əzilirsən, udanda da görsən əzilirsən. Amma yenə də dediyim kimi, peşəkar idmançı olmaq doğrudan şərəfli bir işdir. Sən artıq başa düşməlisən ki, sən yarışlarda əzilə də bilərsən, uduza da bilərsən. Əsas idmançı odur ki, döyüşdə uduza bilər, amma həyatda uduzmayasan. Uduzandan sonra mütləq idmana təzədən qayıtmaq lazımdır. Heç vaxt sınmaq lazımdır ki, artıq mən uduzdum, həyat bitdi, döyüş bitdi. Mən bu günləri, ola bilərsən bu günləri uduzdun, sən zəif oldun. Ha vaxtsa yaxşı məşq eləməmsən, ha vaxtsa yaxşı, düzgün vaxtında rejimlə istifadə eləməmsən ki, neysə üstünə gəldi. Və ola bilər artıq vaxt bitdi, idmandan uzaqlaşmaq lazımdır. Amma nə qədər həvəsin var, nə qədər qolunda güc var, heç vaxt həvəsdən düşmək lazımdır, işləmək lazımdır. Elə olub ki, zədə almışam, idmanda yenə də dediyim kimi nəticə verə bilməmişəm. Amma bir ildən sonra mən gəldim, bu boyda zədələrdən sonra yenə də göstərdim hamıya ki, mən güclüyüm. Və axırıncı mənim uğurum, bildiyiniz kimi bizim Baku ən ağır versiyanın üzrə, mən 2019-cu ildə Baku versiya üzrə hər 2 dənə versiya, həm kick light, həm light kontaktdan dünya çempionu olmuşam. Öz rekordumu yenilədim. Mənim rekordum 2009-cu ildə Baku versiya üzrə hər 2 ildən bir keçirilən dünya çempionatında hər ikisində qalib gəldim. Və 10 ildən sonra mən yenə də öz rekordumu yenilədim. Və bildiyiniz kimi, nətər futbol var, böyük futbol, mini futbol, güləşdə klassik volnik, həmçinin üzgüçilikdə bir neçə dənə növ var, həmçinin kickboksda da növlər var. O deməkdir ki, kickboksun çox populyar idman növüdür. Bizim ən böyük uğurumuz dünya çempionu olmaq idi. İndi artıq kickboks bildiyiniz kimi İslam oyunlarına da daxil olunur. 23-cü ildə Avropa oyunlarına daxil olunur. 22-ci ildə Türkiyədə İslam oyunlarına olacaq. Və yenə də çalışacağım. Ona görə bu günləri hal-hazırda mən elə məşq edirəm, elə formadayım, mənim tələbələrim də məşq edir. Ola bilər bir peşəkar idmançı kimi hər şey ola bilər. Zədə ola bilər, yaşlı öz sözünü deyə bilər. İdmançı kimi nəticə verə bilməsən, amma məşqçi kimi mütləq nəticə verəcəm. Düzdür, mənim ən böyük arzum idi Olimpiya çempionu olmaq, amma Olimpiya idman növünə hələ daxil deyil, hələ dediyim kimi, amma çox az qalıb. Vaxt gələcək, kickboks idman növü Olimpiya oyunlarına da daxil olunacaq, nətər Avropa oyunlarına daxil olunur, İslam oyunlarına daxil olunur. Bu yaxınlarda mütləq Olimpiya oyunlarına da daxil olunacaq və orada mən məşqçi kimi mütləq Olimpiya çempionu verəcəm. Mən bu günləri artıq peşəkar idmançı kimi, peşəkar müəllim kimi danışıram. İdman növünə fərq eləmir, hansı bir idman növünü seçmək lazımdır. Hər bir idman növü ilə məşğul olmaq lazımdır. Bu cür bizim hər yerdə şəraitimiz var. Parklarımızda bizim gözəl zonalarımız var, hansı ki, fiziki hazırlığı məşq eləmək olar. Hər yerdə dəniz kənarlarında gezmək olar, parklarımıza təmiz havada, nətər bu günləri gezmişik, qəşəng söhbətlər eləmişik. Mütləq, bu da idman sayılır. Gezmək də, qaçmaq da fərq eləmir, üzmək də, dənizə də getmək olar, çimmək olar, baseynlara da getmək olar.
Zallarımıza da getmək olar, idman növü ilə məşğul olmaq lazımdır, mütləq. Amma o demək deyil ki, mütləq sən peşəkar olacaqsan, idmançı. Sən həvəskar da ola bilərsən. Ona görə idmanla məşğul olan adam sağlam olur, möhkəm olur, güclü olur.